Elə bu əminliklə Orxan Qasımlı, Lalə Məmmədova xəbərlər. İndi isə qədim Nizami yurdundan xəbər veririk. Bu günlərdə Gənc Avtomobil Zavodunun konveyerindən artıq 10 mininci traktor istehsalata buraxıldı. Fermerlər və iş adamları bu müasir texnikaları yüksək qiymətləndirir. Görək başqa hansı yeniliklər var. Kənd təsərrüfatı mütəxəssislərinin bir qrupu Agrolizing Açıq Səhmdar Cəmiyyətinin Gəncə rayonlararası təchizat bazasında oldu. Məqsəd müqavilə əsasında Agrolizing ilə təhvil verilən Gəncə Avtomobil Zavodu İstehsalat Birliyində istehsal olunan MTZ 80X markalı traktorlara yerindəcə tanışlıq idi. Bu texnikalardan əsasən pambıqçılıqda istifadə olunur. Təchizat bazasında 150 ədəd MTZ 80X və 120 ədəd 12-21 markalı traktorlara baxış keçirildi. Mütəxəssislər bildirdilər ki, pambıqçılıq təsərrüfatları üçün nəzərdə tutulan bu texnikalara qoruyucu şitlər və ağırlaşdırıcı yüklər quraşdırılıb. İldən ilə təkmilləşmə işləri aparılmışdır. İlkin illərdə bəzi qüsurlar olurdusa, artıq yerlərdə öyrənilib bu qüsurlar Gəncə Avtomobil Zavodunun işçiləri ilə birlikdə araşdırılıb, aradan qaldırılıb. Və bu da öz nəticəsini göstərmişdir ki, artıq bugünkü gündə biz deyə bilərik ki, çox cüzi şəkildə qısaq qüsurlara rast gəlinir ki, o da satışa getməmişdən qabaq, elə bax buradaca aradan qaldırılır və satışa tam hazır vəziyyətdə təhvil verilir. Baxış zamanı bölgə fermerlərinin gənclərə istehsal olunan texnikalardan razı qaldıqları vurğulandı. Texniki təminat demək olar ki, tam başa çatdırılır. Xüsusilə taxılçılıq sahəsində artıq pambıqçılıq sahəsinin maddi texniki təminatının yenidən qurulması istiqamətində çox önəmli addımlar atılıb. Amma bununla belə növbəti illərdə biz digər sahələrin də maddi texniki təminatının gücləndirilməsi istiqamətində addımlar atacaq. Bu xüsusilə yerlərdə kiçik ölçülü bağçılıqda, meyvəçilikdə, çayçılıqda və digər sahələrdə maddi texniki təminatın yaxşılaşdırılması istiqamətində kiçik ölçülü texnikaların deməli istehsal olunması, xüsusilə traktor yedəklərinin istehsal olunması və istifadəçilərə verilməsi istiqamətində də zavodla əməkdaşlığımızı gücləndirmək fikrindəyik. İlin ortasına kimi biz 1000 dənə traktor istehsal edib təhvil verməliyik. Onlardan 12-21-lərdir, 80K-dır, 892 modellərdir. Çox bizim fermerlik tərəfindən bəyənilən modellərdir. Zavodda 2007-ci ildən başlayaraq dövlət sifarişi əsasında müxtəlif modeldə traktorlar və kənd təsərrüfatı texnikaları, asma avadanlıqlar, traktor qoşquları yığılaraq Agrolizing Açıq Səhmdar Cəmiyyətinə təhvil verilir. İndiyə də 8466-sı dövlət sifarişi olmaqla artıq 10 min ədəd müxtəlif markalı traktor cəmiyyətin balansına keçirilib. Bu il isə müqaviləyə əsasən daha 1000 traktor və 700 traktor qoşqusu istehsal ediləcək. Əhməd Qədiroğlu, Əli Rızayev, Səbuhi İbrahimov, Tural Məmmədov xəbərlər.